London Kral Kollecinin alimlərinin Science jurnalında dərc olunan astma dərmanlarının insan orqanizminə zərər verdiyi barədə təhqiqatlar haqqında məlumat vermişdi. Alimlər yeni nəsil astma preparatlarının hazırlanması barədə araşdırmalara başladıqlarını da açıqlamışdı. Mövzu ilə bağlı Britaniyanın Astma Lung United Kingdom Xeyriyyə Təşkilatının direktoru Samantha Walker danışıb. Onun sözlərinə görə bu kəşf astması olan insanlar üçün təcili ehtiyac duyulan yeni müalicə variantlarını araşdırmaq imkanını açır. Biz bilirik ki, mövcud astma dərmanları çox yaxşı işləmir. Buna görə də astma tutmalarının səbəblərini daha yaxşı həll edən yeni müalicələr tapmaq üçün bu kimi təhqiqatları maliyyələşdirməyə davam etmək vacibdir, deyə Samantha Walker bildirib. Xatırladaq ki, bugün, yəni 30 may Beynəlxalq Astma və Allergiya ilə Mübarizə günüdür.